Davam edirik Koroğlu dastanında yarımçıq qalmışdıq. Deməli, e, Dona xanım orada Həmzədən tələb edir ki, əgər sən Koroğlumu gətirməsən meydana, mən Koroğlunu burada görməsəm, onda mən səndən evlənməyəcəm. E, bu vaxtda Həmzə də məhdədl qalır ki, bəs nə ensin? Axı Koroğlu e, hardan tapsın Koroğlumu? Elə e, fikirləşir ki, Dona xanımı artıq bu fikirdən yayındırmaq olmayacaq. Deyir Dona xanım ki, Yezid qızıdır ki, Yeziddir dərinləndə çətin dönə. Elə bu fikirlə xəyalla gəlib meydana çıxır və meydan standa baxıb görür ki, e, bəs meydanda bir aləm dəyək bir-birinə. E, hamı qaçır ora bura. Həmzə də baxanda paşalardan hamısı dırmaşıqlar görüşüb burca dırmaşıblar. Deyər bəs mə oldu buradan nə məsələdir? Bir də baxıb görür ki, e, həmin o gələn adam, o meydanda olan adam əslində aşıqsa deyil. O elə çoroğunun özüdür. Həmzə bu zaman gəlir e, Çoroğlu'nun yanına, Qratdayə dəyini töbədən çıxanda, tez yürüyüb e, üzəncini basır və Çoroğluya deyir ki, Çoroğlu söz dəyirmandacıdır. Axı dəyirmanda demişdi ona, haçan sən Torata gəlsən, mən özüm elə üzəncini basıb e, deyəcəm ki, gələylər. Və belə də eləmişdi. Çoroğlu baxanda görür ki, bəs e, üzəncini basan həmin o Həmzədir. Deyir, Aykal oğlu, də görüm sən qızı ala bildin ya yox? O da Həmzə də qayıdıb deyir ki, Can Çoroğlu qızı almışam, səsifətimi də düzəltmişəm. Sənin bura gəlməyin də lap mənim işimi düzəltdi. Sən gəlməsəydin işim şuluq idi. Niyə deyir bunu? Çünki Axatona xanım demişdi onaçı, Çoroğlu bura gəlməsə mən zəhərlənə evlənməyəcəm. Hə, deyir sən bura hə, mən deyim qızı almışam, işim düzəlib. Ancaq sənin bura gəlməyin işimi lap əla elədi. Yəni mənim e, işim tam düzəlir. Çorağlı soruşur: "Necə yəni?" O da qayıdıb deyir ki, e, "Çorağlı soruşur: "Necə?" Həmzə də Həmzə də Xanımın hərbi qadağasını ona danışır. Çorağlı da gülür, deyir: "Adə, bəs Həsən Paşahanı Həmzə də qayıdıb deyir ki, qranın qorxusundan dırmışıb qalanın burcuna. İndi sənin çorağının olduğunu biləndə o zaman ona qaçıb dırmışacaq Arvadının çiyinə." Görürsüz bax burada Həmzə nə Çorağlının tərəfində dayanmır, nə də Hasan paşanın tərəfində dayanmır. Yəni ki, bu insan yerə gələndə Hasan paşana da baxmayaraq çox qızınılıb. Görməsən deyir, sözə fikir verin. Deyir ki, indi o sənin gəldiyini bilsə, qaçıb dırmaşacaq arvadının çeyninə. Çarağı da deyir ki, hələ görmən vurdu nə hən camı qoparacağam. Həmzə də qayıdıb deyir, əşi nəyinsəm, ondan sonra qıratı almasan, çıx yerə gətdə səssiz səmmirsən. Çoraoğlu da qayıdıb deyir ki, əgər mən səssiz səmsiz getsəm, onda elə mən də səni tanıyıramam ki, day məndən Həmzəyə nə fərq olar? Burda Həmzəni yəni bu sözü ilə sındırmış olur. E, sonra e, deyir ki, Çoraoğlu həmin Həmzədən soruşur ki, bəs burdan çıxmaq üçün neçə yol var? O da qayıdıb deyir ki, burdan çıxmaq üçün, yəni bu qaladan çıxmaq üçün 5 dərəcə yol var. Yəni oranın çıxış yollarını göstərir ona. Salam, artıq çoroğlu Həmzə ilə görüşür, ata üzəngin ata bir üzəngi göstərir. Axt boya xə özünü yetidi dey meydana, sucub dayanda meydanın ortasında. Hasan Paşa dedi: "Ay ay aşıq, sənin atın minməyində var imiş ki." Bu zaman e, çoroğlu qayıdı deyir ki: "Mən adam mərd olmuşam, o tsəlli beldən gəlmişəm. Çoroğluyam, at minmişəm, 100 min belə fellərim var." Artıq bu anda Hasan Paşa bilir ki, bəs bu elə çoroğunun özü imiş. Nə zaman bildi? Qratın belində idi artıq. Hasan bəşadə qaçıb qorxudan ə, qalanın burcundan çıxmışdı. Bu zaman Çoroğlu özünün Çoroğlu olduğunu etiraf eləmişdi artıq. Çoroğlu meydanda başlığı ilə gəldiş eləməkdə olsun. Elə bu zaman Dona xanım Həmzə tərəfindən çağırılışı gəlsin pəncərənin qarısına. O belə pəncərənin qabağına gələndə Həmzə deyir ki, "Bəs məşduluğumu ver, gəlmişəm. Ə, i̇ndi bax deyir. Bayaq bizim toyumuz oldu, indi sənin atanın toyu olacaq." Çorağlı Həmzə əsdablı. Həmzə burada deyir ki, ə, aldığı qız Dona xanımə deyir ki, səhərdi bizim toyumuz oldu. İndi bu gün deyir atanın toyudur. Ə, Dona da deyir ki, bəs sən nə danışırsan da bu atanın toyu nədir? O da deyir ki, sənin atanın toyu indi başlayacaq. Bir azdan baxarsan meydana. Dona xanım baxanda görür ki, bəs qatının üstündə bir nəfər dayanıb. Deyir, "Ədə Həmzə o kimdir?" O da qayıdıb deyir ki, kim olacaq? Çorağlı da. Elə çorağlı budur. Donaxan xanım əvvəlcə inanmır. Sonra Hasan paşaya üzünü tutan çoroğlu başdır meydanda oxumağa çıxır. Murad bəyi deyirlər bizə, meydanda mədlisb işlənir. Qoç igiddən oğul tərə düşman gözündə beşlənir. Nəsə bu şeirlərinizə də baxanda ə, artıq Donaxan bəs inanır ki, elə bu çoroğlu onun özüymüş. Ə, yəni ki onun danışığından, hərəkətindən, boyluğundan belə bilir ki, artıq bu çoroğuldu. Sonra çoroğlu oxuyanda paşalardan biri əyilib Hasan paşanın quluna deyir ki, bu heç mənim bu axıqdan gözüm suyu içmir bu elə çənlibel aşığın çənlibel adamıdır hələ az qalırdı yəm çölə oğlunun özüdür hasan paşa deyə elə bilçi yatmışdı yuxudan oyanır sonra deyir ki təzəliyin Ə e, burada Həmzən çağırın. Həmzən çağırırlar. Həmzəyə deyir ki, "Bəs bax gör bu çoroğudmu? Çünki axı Həmzə çoroğun yanında olmuşdu. Həmzə çoroğun yanında bir müddət qalmışdı, bir aya yaxın qalmışdı ki, o həm e, qrafqa duratı qaçsa bilmişdi də orada. Sonra gəl dəyirmanlarda qrat əlindən almışdı çoroğun. Deməli Həmzə bunu gəlin, burada Həmzə özünü, e, deməli bizliyə qoyur. Deyir ki, guya ki bu xəbəri yoxmuşda. Əliyə qoyur gözünün üstünə belə baxır. Guya ki hə çorağını tanımamış kimi. Amma halbuki çorağının əvvəl onun ilə əlaqəsi olmuşdu həmin o meydanda. Hə, Əli qoyur gözünün üstünə deyir, "A, bu çorağlı imişsə elə, siz bunu nə deyib meydana buraxmısınız? Buna at hardan oldu? Ata kim verdi ona?" Guya da indi xəbəri yoxmuş kimi özünü göstərir. Sonra orada Hasan Paşa artıq bir neçə bu çoroğlu odur və deyir ki, bütün yolları bağlayın. Hər yeri bağlayın o çıxa bilməsin. Bu zaman çoroğlu da qayıdıb deyir ki, mən bir qasiddən xəbər almışam. Bu qalanın 5 dənə yolu var. Əslində qasiddən yox, elə Həmzənin özündən bu yolun 5 yol olduğunu bilmişdi. Yəni qaladan çıxış yollarının 5 yol olduğunu Həmzədən soruşmuşdu. Sonra Çoroğlu hansı yola baş vurursa, görkörələyə bağlayıblar. Axırda bir yol qalmışdı, cə. O da çaydan keçməli idi. Yəni üç yol ə, quru yol idi. Çoro adamlarını doldurmuşdu. Bir yol isə ə, su yolu idi. Yəni tona çayı idi, cə. Ordan keçməli idi. Hasanpaşa da fikirləşir ki, elə ə, su tərəfə lazım olur, cə. Ordan gedəndə atı boğulsun ə, və ə, elə olur ki, Çoraqlı qorxmadan e, tona çayına atını salır. Bu zaman atı qulaqlarına qədər suya batır, öz də sürüncinə batır. Ancaq ki tona çayından salamat çıxırlar. Tona çayından salamat çıxırlar e, və bu zaman e, çaydan çıxdıqdan sonra e, baxıb görür ki paşa, həmin o Hasan paşa hələ də burçdadır. Yəni qalan burcundan qorxusundan hələ də çıxmayıbdı. Çoraqlı qayıdıb deyir ki Həsən başa, bu dəfə burca çıxdın, əlimdən qurtardın. Görüm indi gələndə faraya qaçacaqsan. Elə eybi yoxdur. Bozlu borzunun sağlamlığını istə. Yəni növbəti dəfə gələndə artıq sənin özün axırına çıxacağam deyib. E, sonra körəoğlu gəlir, yol gəlir, artıq çənlib elə çatır. E, sonra çənlib eldə onun üçün e, deməli çəli bəcitan dan sonra başlayır bundan soruşmağa ki, e, danış görək nə elədin, necə gətirdin. Çoroğlu da baxdı, dərmandan tutmuş Həmzə ilə olan söhbətdən ta ta ki Tona çayının acan bütün əhvalatı danışır. Dəlilər onun incidildiyinə görə peşman olurlar, başlarını aşağı salırlar. Çoroğlu da qayıdıb deyir ki, "Utanmayın, siz haqlı idiniz. Mən gərək etibar edib onlara açarı ona verməyə idim. Ancaq bir iş idi oldu. Amma siz yadınızdan çıxartmayın ki, mən də Çoroğluyam. Yəni o Həmzədsə mən də Çoroğluyam." Nigar xanım gördü ki, Çoroğlu yenə qızışır. Bu arada söhbəti çevirmək lazımdı. Sonradakı çoroğlu biz sənin çoroğlu olmağını bilirik. Yəni bu Nigar xanım deyil. Əgər bilmə səhidi sənin başın yığılmazdı. Hər şey yaxşıdır deyil, ancaq sirsifətindən çox qara sanıq. Qara yəni rəngin qaradır deyir. O da çoroğlu da qayıd Nigar xanıma cavab verir ki Mənə qara deyən gözəl, qaşların qara deyilmi? Tökülüb dudarcə dalcərdənə saçların qara deyilmi? Çəni beldə durdum binə, bənzəyirsən aya günə. Ağ üzündə dənə-dənə, xalların qara deyilmi? Koroğlu mayıldı sizə. Qulaq verin saza sözə, siyah sülmə, ala gözə çəkmisən qara deyilmi? Yəni burada Necəy xanımə bu şeiri deməklə artıq onların e, deməli e, dastanın bu qolu yekunlaşır. İndi gəlin burada əsərlərində əsərdə işlənən obrazlarla bağlı e, özü fikirlərimizi yürüdək. Deməli bu əsərdə əsas hadisələr kimlər arasında baş verir? Yəni əsas hadisələr burada Həmzə ilə Çoroğlu arasında baş verir. Çoroğlu bir dəfə ağ qaya deyilən yerdə dayanır və Həmzə gəlir ora, həmin o yerə çatır. Həmzə özünü orada ilxısı kimi təqdim eləyir. Güyaçı ilxısıdır, ancaq ki onu hara gətsələr, deməli keçəl olduğuna görə qovurlar. Nəsə burada Çoroğlunun bəndə yazığı gəlir, gətirir onu evinə çənli belə gətirir və çənli birdə düraton əvvəlcə bir yabunu tapşırır ona. O yabıya yaxşı baxandan sonra düratı tapşırır ona. Ancaq bu da dəlillərdi, Nigar xanımdı, ordakı xanımlar də yəni narazı olurlar. Deyirlər ki, sən bu tanımadığın, bilmədiyin insanı niyə gətirmisən bura? həmişə elə bir şey Çoroğlu bu boyda yəni bu qolda daha dorsu boy deyil bu qolda səhv eləmişdi. Yəni Çoroğlu əslində səhvə hər diyəndə yol verən insan deyil. Sadəcə bu qolda Həmzəni gətirməklə, ona inanmaqla səhv eləmişdi. Burada amma axırda yəni Çoroğlu qalib gəldi. Çoroğlu Deməli, özünün tədbirli olması, silahdaşlarının və xalqının onun arxasında dayanması, yəni onlara arxalanması sayəsində istədiyinə axırda nail ola bilmişdi. Və o Həmzəni gətirəndən sonra Düratı təhsilə, Düratdan sonra o fikirləşir ki, Qratonu təhsilməyacaq. Qısa danışanda bayaq ümumiyyətlə danışmışam, amma məzmun arzılığı ilə danışmışam. Sizə indi qısa xülasə verirəm. Deməli, gətirir duraxı. Sonra 40 dəyirmanlar deyilən yerdə bir də görək qradla çoroğl onLoadunca gəlir. Ə, sonra dəyirmanlar, o dəyirmançını da aldadır. Ha. Çoroğ çoroğlunu da aldatmış olur o Həmzə. Həm də ki, ə, deməli dəyirmançını da aldadır orada. Dəyirmançıya deyir ki, "Bəs ə, Həmin o çoro oğlunun axılan güəçi beyin ə, ilxısına qoturduşıbdı. O dəyirmançı beyin axtarır. Ona görə sənə indi gəlib çağırsa, çıxmıyarsansa, belə başdır onu şey eləmək. Gəçib dəyirmançı beyin axtarırsa, sən gizləndiyərdə də dəyirmanda ə, bu zaman o paltarlarını özü geyinir. Gəlir çoro oğlunu alladı. Çoroğlu elə bilisə içəridəki dəyirmançı yox, əslində Həmzədir. Ancaq elə deyil. Həmzə həmin o vaxtda özünü una buluyub daqıq da nazlı dayanmışdı. Bu zaman atına verir ki, bəs bunu saxla mən içəri girim və həmzə həmin zaman qratı tutur, duratın yerindən onu götürür gedir. Əsə sonra çarağlıqda bir ata deyir ki, atı incitmə, atı cinin qardaşıdır. Atı baha qiymətə sat, satsansa elə özümə qaytar ver. Deyir, bəs burada səni kim göndərmişdi? Məqsədin nə idi? O da deyir ki, məni bura Həsən paşa göndərmişdi. Mənim məqsədim. Əslində orada Həmzənin məqsədi nə? Çarağlığa yanmaqdı, nə də Həsən paşanın tərəfinə çıxmaq. Sadəcə olaraq bir gün görmək istəyirdi. Yəni ə, o gün görməyi, ağ günə çıxmağı başqalarına pislik eləməklə başqalarına xəyanət eləməklə qazanmaq istəyir də əslində Həmzə. Və o deməli Koroğluya orada söz verir ki, "Hasan, sən Toyota cəlsən, mən deməli qratın üzəncini basacam, sən orada afa yenəcəsən." Koroğlu deyəndə ki, "Bəs Hasan başa gələcəksən mətim." Onda qayıdır ki, "Xeyr də, yəni mən üzəncini basıb otduracam səni ora. Hətta sənin bir tükün də qeymaram deyil." Yəni burada artıq bu zon ziddiyyətli obraz olduğunu görürük. Bilmirsiniz ki, burda yəni ee riyaçı çoroğlu halına yanandı. Elə yanan edinsə niyə edin? namətli edirdin? Burada məhdliliklə namətliyi, yaxşılıqla pislik qarşılaşıbdı sanki. E, sonra Həmzə gəlir, gələndən sonra artıq bu gətirir Toqata həmin o e, atı. Məsalə Allah o Həsən Paşa'nın tövləsinə. Artıq Həmzə qızı alır, Dona xanımı alır. Əslində Dona xanım onu istəmir, sadəcə olaraq Ə, hətta dona xanım orada həyəcətmamış o deyərəm onlardan sonra. Deməli, ə, burada artıq çoroğlu 3 gün 3 gecə yata bilmir. Onu dəlilərdir, hamısının xanimlər də onu dan danlayır, məzəmmət eləyirlər ki, ə, sən niyə belə elədin? Hətta Eyvaz ona deyir ki, sən təzə sözdəcar olubsan, təzə alış-veriş öyrənibsən dəsa bu 3 gün üç yəzə yatır. Axırda Necar xanım, Eyvazov bunu gətirib gətirirlər, məclis qururlar. Axırda çoroğlu gedir, qratındalıca deyir, mən gedib onu qaytaracağam. Sonra o gəlir Toqata, Toqata bir qarıya qonaq olur. Ə, qarının sayəsində Həsən başcanın tövləsində qratma olduğunu öyrənir, Həmzənin toyunun olduğunu öyrənir. Ə, səhər gəlir həmin o Həmzənin toyuna. Nə toyda özünü aşıq kimi təqdim eləyir. O cəmaət orada Həsən Paşa nazada aldadır. Al, al, güya ki bu həqiqətən də aşıqdır, ancaq aşıq deyildi. E, sonra orada deyir ki, "Ərkebəsdən çuraq oğlan tanıyırsanmı?" Deyir, ki, "Hə, tanıyıram." Onun e, adına mən e, deməli, adına söz quşandan, şeir deyəndən sonra onun atının e, cinini e, buraxardı, güya ki onun atının cin tutur tez-tez. Hə və bundan sonra deyək ki, aşıqlığı da öləməndən sonra öyrənmişdi zad. Belə elə axırda Hasanpaşa deyir ki, aparaq bunu qratın yanına salaq, o sakitləşdirsin. Çünki bu e, atın dilini bir adamdır. İçəriyə salırlar, özləri də qaçıb çıxırlar ağac e, qalanın burcuna. Yəni burada Hasanpaşa gülüns vədədə düşmüş olur sonda. O qalanın burcunda gizlənir. Hasanpaşa da mənə gedib e, adamlarını da yığır ki, bəs birdən qrat açılar, adamları şüküt eləməsin deyə gedib qalanın burcuna yığılırlar toroğlu da, da atının üstünə minir. Sonra burda Həmzə atıb toyudur. Ancaq da ona xan buna deyir ki, mənə atam nə deyibsənə verib, səndən sən kim oldun ki, mən sənə vermişəm. O da qayıdıb deyir ki, mən çoroğlu kimi bir insanın atını gətirmişəm. Zərət qayıdıb deyir ki, atını gətirməsən onda özünü də gətir. Özünü gətirməsən mən sənin evə nəsi deyiləm. Elə olanda deyir ki, bəs atını gətirmişik, atan qaçıb, burca çıxıb, bəs özünü gətirsək nə edəyəm? Nəsa ilə bu fikirlə gəlir. Gəlir meydanda görür ki, elə cəmaət ora bura qaçıb, bir də baxıb görür ki, atın belindəki nəyin ki Nə, aşıq, bu çoroğlu imiş. Çoroğlu gəlir e, atına üzəncini basıb, deyir ki, bəs e, söz dəyirmandadacıdır. Bundan sonra o e, çoroğluya deyir ki, bəs burdan qaladan çıxmağa beş yol var. Ondan sonra Həsən paşa artıq bilir ki, bu e, Həsən paşa bilir ki, artıq bu çoroğludur və onu e, deməli quru yollardan adamları doldurur üçün, adamları həmin quru yoldan bunun üzərinə hücuma keçirlər. Bu da su yolu ilə, yəni Tona çayının Tona çayının ağzına salırlar çoroğlu üçün ki, orada bassın. Ancaq ki çoroğlu Tona çayında keçib xilas ola bilər. Gəlcəyəm, e, çənlibelə çatır. Çənlibel də artıq mərzə qurulur, orada or zərfatlaşırlar. Yəni dastan bununla da belə bitir. Burda deməli Hasan Paşa obrazı gördüyümüz kimi qoşun başçısıdır. Deməli sərkərdədir. Deməli dava eləməyi min bil sənədini bilən insandır. Ancaq ki Hasan Paşa vəzifədardır. Yəni o sanki xodcarı səni sədərəzəm eləyəcəm. 40 gün sənə vaxt verirəm ki çoroğlunu tut deməyisiz. Artıq onun vəzifə düşüncüsü olduğunu bizə göstərir. O hətta vəzifəsinə görə qızlarından birini Bolubəyə Dünya xanımı vermişdi, Həmzəyə də Dona xanımı vermişdi. Bax, Dona, Tona, bu hər ikisi Həmzənin qatı qaçırması qolundadır. Tona çaynadırdı, Dona da Həmzənin aldığı qızın adıdır. Hə, orada Hasanpaşa sonda ə, qaçıb qalanın burcunda gizlənməsi, gülünc vəziyyətə düşməsi özünü göstərir. Xoşlar burada az göstərilir, ancaq ki, az görünməsinə baxmayaraq o da mənfi obrazdır. Ə, o da deməli ə, Xodcar da deməli, bu adamlar başına yığır ki, pahləvanın azadı başına yığır ki, qoşun böyüklərini, paşalar başına yığır ki, çoroğunu məhv eləsinlər. Burada aciz olduğunu, çoroğunun qarşısında aciz olduğunu belə etiraf eləyir ki, artıq o gündən-günə güclənir, biz onun qarşısına ala bilmirik, onu qarşısına almaq lazımdır. Sonra xodcar artıq xodcarın əmrini Hasan paşa yerinə yetirməyə razı olur. Hasan paşa da deyir ki, Deməli, bütün qoşunçu hər kəsə deyir, mənə ver, onlar Verona e, Hasan Hasanpaşaya keçər. Hasanpaşa da deyir ki, üç yerdən hücum eləmək lazımdır. Birinci e, ortdan özümüz hücum eləyəcəm, yəni Toqatdan. Hasanpaşa özü hücum eləyəcəkdir. Sağdan və soldan da iki nəfər lazım idi. Qoşun böyük olsun. Onlardan biri Bolubey olur, digəri isə Ərəb Reyhan olur. Ərəb Reyhan Qarsdan, Bolubey isə Ərzincan'a hücum eləməli idilər. Sonra bu Bolubey tərəfin Bolubey də deyir ki, mənə 2 nəfər lazımdır. Biri Qəzər Alılı ilə Mehdər Murtuzu mənə verərsiz. Hasan Paşa razı olur buna. Mehdər Murtuz 7 il, deməli çoroğunun mehdəri olmuşdur. Çoroğunun bütün o çənli belə çoroğunu xasiyyətcə hamısı bilirdi deyə Mehdər Murtuzu götürmüşdü. Bir də arzuman pahlavanlardan olan Yəni deməli, qəzər alını götürmüş döcüyünlə. Sonra Mehdər Murtuz. Bax, orada çoro oğlunun qrat gətirməsi, yəni çoro oğlunun qratının ələ keçirilməsi təklifini irəli sürürəm. Mehdər Murtuz üydü. Mehdər Murtuz əslində çoro oğlunun tərəfində olan insandır. Yəni çoro oğulu tərəfdə mehdərlizadə öyrənən 7 il orada mehdərlik edib, sonradan düşmən tərəfinə keçən oğrazdır. O təklif eləmişdi ki, çoro oğlunun igidliyinin yarısı qratdadır, qratı hələ keçirmək lazımdır. Yəni bu təklif 10 tərəfdən reallaşdırılmışdı. E, qıraq gətirmək e, gətirməyi boynuna alan Həmzə olmuşdu və Həmzə e, qıraq gətirmişdi. Həmzə burada ziddiyyətli obrazdır. Yaxşılığa pislik elyən, məhliyə naməhliyə elyən obrazdır. E, özünə e, o deyir ki, kəsəlləri çox bilmiş olur, kəsəllə olmağı ilə gününün qara olduğunu e, bildirir bizə. Hə, orada xanımlar obrazı, xanımlar obrazının içərisində Nigar xanıma çox önəm verilir. Nigar xanım orada dəlillərin tərəfində dayanan insandır, haqqın, ədalətin tərəfində dayanan insandır. E, orada Qoroğlu'nu e, həmin o Həmzənin gətirməsinə razı deyildi. Ona görə də e, Həmzənin qıratı, düratı əvvəl qıratı əldən verir, sonra qıratı əldən verməsi e, düratı taraq qratı edən verməsi. Yəni bunların hamısını yə, Necad dəlillədi, pis qarşıladılar və çoroğunu məzəmmət elədilər. E, burada hətta çoroğu dedi ki, mənim aşıqlığım mənə bəstdir. Sonra dəlillər çıxıb getmək istədilər. Onları Necar xanımın yığdı əhatəsində, çünki onun hörməti və aid dəlillər sərsində və onun sayəsində dəlilləri dağılmağa qoymur. Sonra orada, deməli, başqa hansı obraz haqqında danışmaq olar? Ə, Həsən paşa haqqında dedik. Deməli Həsən paşa ona söz vermişdi, xotcar, demişdi səni sadrəzəm təyin eləyəcəm. Bəs Həsən paşa kimə söz vermişdi? Həsən paşa demişdi ki, kim gələ Koro oğlunu tutup gətirsə, ona qızımı verəcəm və onu dünya malından qan, yox, kim gətirsə demişdi, onu deməli Həsən paşa demişdi ki, toqa paşalığını verəcəm, dünya malından qan eləyəcəm qırdat gətirməyə ə, Həmzə boyun almışdı. Həmzəyə demişdi ki, sənə Bəylər bəy ə, sənə gün yamalı verəcəm dedi. Səni ə, özümə oğul kimi götürəcəm. Sənə bəylik verəcəm. Həmzə də qaldıb demiş ki, bunların heç birisi mənə lazım deyil. Sən mənə qızını ver, qızını versən o lan hamısı gələcək. O da qaldıb demiş ki, qız nədir ki? Yəni sən bu qədər şeylərin qarşısında ə, qızı bahat dursan, o da deyəcək, qız sənin üçün ucuz ola bilər, ancaq o mənim üçün hamsından önəlmədə çünki onu alsam bütün hər şey özü gələcək. Bəylik də özü gələcək, mal dövlət də özü gələcək demişdi. E, belə bu qədər. Düşünürəm ki, dastan haqqında bu qədər kifayətdir. Sağ olun.